televiziyasında yayımlanan çare sağlamlıq verilişinin aparıcısı Fikrət Musayev vəfat edib. Son xəbər az axşam aza istinadən xəbər verir ki, bu haqda onun yaxınları sosial şəbəkədə məlumat yayıb. Bildirilib ki, Fikrət Musayev 63 yaşında dünyasını dəyişib. Onun bağırsaq xərçəngindən vəfat etdiyi bildirilir. Bir neçə gün əvvəl Sumqayıt şəhəri Saray qəsəbəsində itkin düşən 1991-ci il təvəllüdlü Həsənov Elşən Ədalət oğlunun intihar etdiyi məlum olub. Son xəbər az Publika aza istinadən xəbər verir ki, 30 yaşlı Elşənin meyti Cırıq qəsəbəsində dəniz sahilində tapılıb. Onun noyabrın 12-sində özünü dənizə ataraq intihar etdiyi, daha sonra meytini dalğaların sahilə çıxardığı məlum olub. Elşən Həsənovun anası Rəfiqə Həsənova da noyabrın 12-si intihar edib. Həmin gün anasının yaşadığı evin həyətində özünü asaraq həyatına son qoyduğunu görən gənc dərin sarsıntı keçirib və evdən çıxaraq dəniz sahilinə yollanıb. Həmin gün özünü dənizə ataraq intihar edib. Hər iki faktla bağlı araşdırma aparılır. Xəbər verdiyimiz kimi, dünən axşam saatlarında Mingəçevirdə yeni həyat yaşayış massivində qətl hadisəsi törədilib. Son xəbər az Qafqaz İnfoya istinadən xəbər verir ki, Qasımov Əlvan Nuxaoğlu qonşusu 16 yaşlı Kərimov Orxan Tofiqoğlunu tapançadan açdığı atəşlə qətlə yetirib. Əməkdar artist Nigar Şabanova hərbiçi həyat yoldaşından danışıb. Nigar Xəzər televiziyasında efirə çıxmayacağını bildirib. Azərbaycan qadınları çox dözümlüdür, güclüdür, səbirlidir. Ailə üçün çox fədakardılar. Biz hər şeyimizi ailəmiz üçün fəda edəcək qədər qürurlu Azərbaycan xanımlarıyıq. Düzdür, mənim üçün bu seçim çox çətin oldu. Bir müddət söz-söhbətə səbəb oldu. Həqiqətən bir yaradıcı, incəsənət adamı üçün çox çətindir. Çünki bir tərəfdə sənət, bir tərəfdə isə ailənin yanında olmalısan. Tədricən biraz sənətdən uzaqlaşmağa başlayırsan. Məsələn, həyat yoldaşım xidmətə gedəcək. Bu mənim son efirimdir. O gəlməyənə qədər efirə çıxa bilmərəm və sağ salamat qayıtsın, üzüm gülsün deyə o qeyd edib. Ailə həyatı qurmamışdım. 2004-cü ildən hərbi hissələrə səfərlərim başladı. Azərbaycanın elə bir yeri yoxdur ki, ayağım dəyməsin. Mənim Rövşənlə əlaqəm də elə orada baş verib. İlk dəfə Zaqatalada hərbi hissədə tanış olduq. O veriliş çəkirdi, mən konsertə getmişdim. Orada kökəlmişdi dedim, necə böyümüsən, iri olmuşsan, nə oldusa ondan sonra oldu. Bir az axşam aza istinadən xəbər verir ki, bu sözləri müğənni Elnarə Xəlilova Səhər Mərkəzi proqramında deyib. Sənətçi leytinant hərbi rütbəsini almasından danışıb. Hamı deyir, necə oldu, birdən-birə leytinant oldun. Üzümə qarşı da deyirlər ki, necə oldu. Heç kimə bu adı elə-belə vermirlər. Nə leytinant, nə baş leytinant adını hamıya vermirlər. İki ailə təhsilim var. Tibb bacısıyam, diplomum var, fövqəladə hallarda tibb bacısı işləmişəm.